Paşinyan bildirir ki, son çıxışında mən baxdım, yəni biz ona görə silahlanırıq ki, baxmayaraq ki, bizim ümumi silahlanmamız Azərbaycanın silahlanma həcminin 15-20%-ni təşkil edir, sadəcə inanmırıq ki, bizə bir daha hücum olmayacaq. Bu da Nikol Axı heç vaxt Azərbaycan Paşinyanın Ermənistana hücum eləmir. Bak, Paşinyan bu sözü deyilsə, bir dənə fakt deməlidir ki, Azərbaycan məsələn Ermənistan son 100 ildə hətta torpaqlarımızı alıblar, ərazilərimizi alıblar. O nedir bu? Nə zaman Azərbaycan Ermənistana hücum edir? Və bu sualı vermək lazımdır ki, əvvəlcə sən bundan əvvəl Azərbaycanın Ermənistana hücumu ilə bağlı hər hansı bir faktı de, ondan sonra deyin ki, bundan sonra da Azərbaycandan hücum etməməyindən bağlı inamımız yoxdur. Qardaşım, sən nə boş-boş danışırsan? Sən hücum edib Azərbaycan ərazilərini işğal edibsən, sən Azərbaycanda separatizmi dəstəkləyibsən, sən sərhədlərimizə təxribat törədibsən, sən Rusun əli ilə Mincə oyundan çıxıbsan, bu gün də gəlib deyirsən ki, bizim əminliyimiz yoxdur ki, Azərbaycan bizə hücum eləməyəcək. Nə vaxt biz sizə hücum eləmişik? Aydındır. Firuzə Qaralova, Rusiya indi bölgədə gedən prosesləri sakitcə izləyəcəkmi? Qətiyyən, elə bu gün də heç izləmir. O kətlərin qaytarılması ilə bağlı Ermənistanda ayağa qalxmalar, Ermənistan ordusuna qarşı, ordusundan üz-üzə gəlmək, Paşinyanın özünə qarşı müxalifətin kəskin reaksiyası, bütün hətta keşişlərin belə Paşinyanı devirmək üçün çağırış etməsi onu göstərir ki, Rusiya sakit qalmayıb. Rusiya öz bildiyini davam elətdirir. Rusiya ilə bağlı mövzuya toxunacağım. Mən sadəcə bilmək istəyirəm, yəni bundan sonra 1-2 ay ərzindəki prosesləri necə görürsünüz? Çünki ümumi fikirlər belədir ki, payıza qədər Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanacaq. Hətta Nikol Paşinyan Bakıda keçiriləcək noyabrda o mötəbər tədbirdə iştirak edəcək və həm də hər iki lider Nobel sülh mükafatına namizəd göstəriləcək. Əvvəl onu deyim ki, Rusiya Sülhməramlı Qüvvələrinin Qarabağdan çıxması bu Ermənistan-Azərbaycan münasibətində Rusiyanın bir oyunun tərkib elementi də ola bilər. Çünki Rusiya burada olur, Ermənistan-Azərbaycan ciddiyyətə toxuşdurmaq imkanı yoxdur. Siyasi cəhətdən də yanlış olardı. Bu Rusiyanın tutaq ki, hadisələrə nüfuz etmək gücünə şübhə yaradar. Ona görə də özü çıxandan sonra orada müəyyən bir konfliktlərin yaranmasına şey eləyə bilər, müəyyən dəstək verə bilər. Baxın, ingilislər Hindistandan çıxandan sonra Pakistan Hindistan arasında elə bir vəziyyət yaratdılar ki, 47-ci ildən bu günə qədər Pakistan İsrail vuruşur. Və o münaqişənin əmələ gəlməsi ingilislərin bilavasitə xidməti idi. Onlar oradan çıxan da elə bir şərait yaratdılar ki, bu münaqişə uzun illər nə Hindistan nə də Pakistan bir araya gəlməsinə imkan verməsin. Bu iki dövlət bir-birinə vurulsun, bu bölgədə həmişə gərginlik olsun. İngiltərə lazım gəlində bu da vasitə kimi iştirak eləsin. Bununla bu cürə qəbildən olan, mən çoxlu sizə misallar gətirə bilərəm dünya tarix, siyasi tarixində. O cümlədən də Rusiya buradan çıxanla elə toxumlar səpib ki, o toxumlar göyərəcəyi təqdirdə uzun müddət Ermənilərlə Azərbaycan arasında sülhün əldə edilməsi çətinlik törədəcək. Ona görə də biz bu Rus qoşunların çıxarılmasından sonra Ermənilərlə daha ciddi danışıqlar aparmalı, daha ciddi ünsiyyətdə olmalıyıq, daha mümkün qədər istənilən təxribatın qarşısını almalıyıq. Baxın, Paşinyan belə bir bəyanat verdi ki, mənim əleyhimə olan qüvvələr məndən fərqli olaraq Ermənistanın inkişafı deyəndə onun purpose kimi inkişafını nəzərdə tutur. Yəni Rusiyanın bir müstəmləkəsi kimi inkişafını nəzərdə tutur. Mən isə müstəqil, Ermənistanın müstəqil inkişafının tərəfdarıyam. Biz Paşinyana dəstək verməliyik ki, o doğrudan da müstəqil Ermənistanın inkişafına bu və başqa da xidmət göstərə bilsin. Çünki bu bölgədə başqa ölkələrin təsiri altına düşən bütün tutaq ki, fərqli ya Gürcüstan olsun, ya Ermənistan olsun, Azərbaycan dövlət maraqlarına uyğun deyil və biz çalışmalıyıq ki, Gürcüstan, Ermənistan mümkün qədər müstəqillik yolunda olsun ki, heç bir xarici dövlət onlardan bizə qarşı istifadə etməsinlər. Sədər bəy, Prezident İlham Əliyevin Moskvaya səfəri oldu, əlbəttə əsasən BAM-la, Baykal-Amur magistralı bağlı olduğu bildirildi, amma əlbəttə dövlət başçıları, prezidentlər görüşürsə, heç şübhəsiz bu müzakirələrin alt qatı da var. Sizdə doğrudan mı Vladimir Putin bu sakitcə çəkilib getmək əvəzində və ilaxır və s. nəsə istəyir Azərbaycandan? Bilirsiniz də, üç dənə orada məsələ müzakirə olunub, təhlükəsizlik, kollektiv təhlükəsizlik məsələsi, əmtəə dövriyyəsinin artırılması, bir də kommunikasiyalar məsələsi. O əmtəə dövriyyəsinin artırılmasını bir kənara qoyuram. O normal bir şeydir, dövlətlər arasında qarşılıqlı əməkdaşlıq əsasında ticarət əlaqələrinin artırılması, mal mübadiləsi və s. və s. Amma o iki məsələ çox ciddi məsələ. Onlardan biri kommunikasiya məsələsidir. Bilirsiniz, bu bank tikiləndən demək olar ki, iflasa uğradı. Əslində, Sovet hökumətinə çökməsinin əsas səbəblərindən biri o BAM-ın layihəsidir. Çünki orada düşünülməmiş,
o nəhəng pullar ora sərf olundu. Düşünülür ki, o yoldan çox böyük istifadə, amma sonradan məlum oldu ki, o yol ümumiyyətlə istifadəsiz bir yoldur. O yoldan ümumiyyətlə daşınmalar həyata keçirilmir. O yolun çox hissəsi məhv olub gedib və bu gün Putinin Bamı təzədən, güya bunu Heydər Əliyev bunun tikintisində iştirak edib və s. və s. bunu təzədən gündəmə. Əvvəla onu deyim ki, Bam tikilməyə başlayanda Heydər Əliyev hələ Moskvaya getməmişdi. O Nazirlər sədrinin müavini olandan sonra Bamın tikintisində nəzarət etməyə başladı. O uzun illərdir o layihə həyata keçirilirdi. Bu əksinə baxsan, bu kommunikasiya məsələlərini xatırladır. Bu Rusiya bizə nə təklif edir? BAM-dan istifadə. Biz BAM-dan necə istifadə edirik ki, BAM Çinin sərhədindən başlayır, gedir Moskvaya. Bu Azərbaycanla necə bu kommunikasiya? Bir də Moskvadan güya gəlməlidir Bakıya. Bu bilirsiniz nə deməkdir? Bu o deməkdir ki, biz Çindən lazım olan ticarət əlaqələrini o əgər Putinin dediyi yolla istifadə edəcəksə, 10 dəfə baha başa gələcək bizə və əlavə xərclər tərəfindən və s. Heç Azərbaycan özü bu şeyə razı ola bilməz. Bu bir aldadıcı, caydırıcı bir təklifdir. Azərbaycan qətiyyən bu TRSK-dan imtina etməməlidir və Azərbaycan strateji maraqları bu TRSK-ya xidmət edir. İlham Əliyev də çox yaxşı cavab verdi ki, bu şərq-qərb yolundansa elə şimal-cənub yolu Rusiya üçün daha önəmlidir və Azərbaycan bu yolun işləməsində əlindən gələn eləyir. Yəni İran Azərbaycandan keçib Rusiyaya gedən İrandan o yol ki var, cənub-şimal yolu. Bu Rusiyanın da maraqlarına uyğundur, Azərbaycanın da yaxın şərq ölkələrinin də maraqlarına uyğundur ki, bu yoldan da Rusiya çox ciddi yük daşımalar mümkündür. Ona görə də İlham Əliyev o şərq-qərb yolundansa şimal-cənub yolunun olduqca bu iki ölkə üçün əhəmiyyət daşıdığını vurğulayıbdır. Təbii ki, burada bilirsiniz, bütün bu danışıqlarda həmişə mətbuata elan olunmayan gizli danışıqlar, gizli razılaşmalar da var. O barədə biz bir şey deyə bilməyəcəyik, amma qısa müddətdə 5-6 ay ərzində Rusiyanın davranışlarından bu Moskva görüşündə nələri gizli şəkildə razılaşılıbsa, bunları biləcəyik ki, hansı Rusiya addım atır, nə edir və s. və s. Bizim üçün ən ciddi məsələ bu təhlükəsizlik əməkdaşlığıdır, tərəfdaşlıq məsələsidir. Hətta özür istəyirəm, belə bir ehtimallar var ki, KTMT Azərbaycan üzvü olacaq. Mən onu demək istəyirəm ki, bu kollektivlik təhlükəsizlik əvvəla Azərbaycanın Şuşa bəyannaməsi ilə Türkiyə ilə demək iki tərəfli kollektivlik təhlükəsizlik müqaviləsi var. Eləcə də Bakı müqaviləsinə görə Türkiyə, Azərbaycan, Pakistan arasında kollektiv təhlükəsizlik, hərbi bilirsiniz, təhlükəsizlik əməkdaşlıq müqaviləsi var. Eləcə də Orta Asiya Respublikası həm çox tərəfli, həm iki tərəfli bizim təhlükəsizlik müqavilələrimiz var. Və bu Azərbaycanın Türkiyə, Pakistan və Orta Asiya Respublikalarından hərbi təhlükəsizlik məsələləri, bağlılığı müqavilələr və s. Əslində baxsan, Rusiyanın Azərbaycanla bu kollektiv təhlükəsizlik əlaqələrinə girməsinə imkan vermir. Çünki bir çox məqamlarda elə Türkiyə üçün də, Orta Asiya Respublikasının ən böyük təhlükəni törədən dövlətlərdən biri məhz Rusiyadır. Ona görə də mənə elə gəlir ki, Azərbaycan qətiyyən Rusiyanın kollektiv təhlükəsizlik məsələlərinə iştirak eləməməlidir. Sadəcə olaraq qarşılıqlı öhdəlik götürmək olar ki, biz sizin daxilinizə qarışmırıq. Azərbaycan ərazisi Rusiya üçün təhlükəli qüvvələrin, güclərin yerləşməsi imkan verməyəcək. Azərbaycan, baxın, Peskov deyir ki, Azərbaycan Rusiyanın ən yaxın tərəfdaşıdır. Azərbaycan bir tərəflər hərəkatının, qoşulmamaq hərəkatının lideridir və qoşulmamaq hərəkatını elə etiraf eləməli ki, İlham Əliyev yenidən gündəmə gəldi. Hətta bunu Hindistanın baş naziri dedi ki, Azərbaycan yaddan çıxmışdı bu qoşulmamaq hərəkatı. Təzədən qoşulmamaq hərəkatı dünya siyasətində önəmli bir rol almağa başladı. Azərbaycan xidmətidir. Əgər biz qoşulmamaq hərəkatının üzvü isə biz Rusiyanı necə tərəfdaşı olur? Bu bir. İkincisi, bugün Rusiya Ukrayna qarşı işğalçı siyasət aparır. Gürcüstan qarşı işğalçı siyasət aparır. Təzədən Rusiya imperiyasını bərpa eləmək cəhdlərini gizlətmir və dünyaya meydan oxuyur. Belə bir dövlətlə tərəfdaşlıq olmaq onun bu cinayətindən məsuliyyəti bölüşdürmək deməkdir. Ona görə də zorla Rusiya bizi özünə o cinayət əməllərində şərik eləmək istəyir. Bizim nə marağımız var? Rusiyanın niyə tərəfdaşı olmalıyıq? Biz Rusiyanın nə Ukraynanın işğalını müdafiə edirik? İlham Əliyev dəfələrlə Ukraynanın yanında olduğunu, hətta mətbuatda və Zelenskiyində COP29-a dəvət edib. Eləcə də dəfələrlə
Ukraynaya biz humanitar yardımlar eləmişik, yanacaq göndərmişik, onu göndərmişik, bunu göndərmişik. Ukraynada 1 milyona yaxın Azərbaycanlı var. Ondan böyük əksəriyyəti Ukraynanın müdafiəsində həlak olub, şəhid olublar. Bu gün də vuruşurlar və s. və s. Yəni bizim axı Rusiyanın nə tərəfdaşlığımız ola bilər? Biz yəni, Rusiyayla biz həm Ukrayna ilə dostluq edirik, həm Rusiya ilə. Bu necə mümkün olur? Ədə o da onu demək istəyirəm. Da özü də bir halda ki, Rusiya özü Azərbaycanı da hələ bu gün də təhdid edir. Hələ Ermənistan o bax bu yaxında da Lavrov dedi ki, təəssüf doğurur ki, Paşinyan hakimiyyəti Qarabağı Azərbaycan ərazisi kimi tanıdı. Baxmayaraq ki, 91-ci ildə Rusiya Federasiyası Azərbaycan ərazisini Qarabağda Azərbaycanın ərazisi kimi tanıyıbdı. İndi Lavrov peşmançılığa ki, niyə Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıdı? Bununla sən necə tərəfdaş ola biləcəksən, necə müttəfiq ola biləcəksən, necə arxain ola biləcəksən və necə bu dövlətlə sən ehtibar edib bundan hər hansı bir müqavilə bağlaya bilərsən. Rusiya bu günə qədər hansı dövlətlə müqavilə bağlayıbsa, istədiyi o müqaviləni pozub, o müqaviləyə zidd addımlar atıb, o müqaviləni bir lazımsa kağız kimi atıb qırağa. Ona görə də Azərbaycan çox ehtiyatlı bir mövqe tutmalıdır. Rusiyanın açıq mənada Azərbaycana təzyiqdir bu İlham Əliyevi ora çağırmaq, atasını da xatırlatmaq bir növü İlham Əliyevin başını tovlamaq istəyir. Amma İlham Əliyev çox ayıq, sayıq bir adamdır. Elə o şeyin Putin'in təklifində alternativ təklif deməsi, yalnızca bundan qabaq da şeyin bir görüş var idi. Orada Putin Azərbaycanda ki, biz çox ciddi məsələlər var, Qarabağ məsələsi. Onda İlham Əliyev dedi ki, bizim üçün Rusiya-Azərbaycanla əməkdaşlıq vacib məsələdir. Vaxtımız qalsa Qarabağa da bir fikir bildirə bilərik. Yəni bir neçə görüşdə mən İlham Əliyevin Putin'in onu zorla hansısa bir Azərbaycan maraqlarına zidd proyektlərə qoşmaq cəhdinə müqamət göstərdiyin şahid olmuşam. Ümid edirəm ki, Moskva görüşündə də Putin Azərbaycandan qoparmaq istədiklər, Azərbaycan xalqının və millətin əleyhinə qoparmaq istədiklər heç birinə nail olmayıb. Biz o üçüncü müddəanın Rusiya Azərbaycanla əmtəə dövriyyəsini maksimum səviyyə qaldırmasının tərəfdarı, ticarət əlaqələrinin yüksəlməsinin tərəfdarlığı, humanitar əlaqələrin inkişaf etməsinin tərəfdarı. Amma təhlükəsizlik məsələsi, kommunikasiyalar məsələsində Azərbaycan heç vaxt Rusiyanın nə tərəfdaşı olmalıdır, nə də Rusiyanın təkliflərinə açığı deyim ki, qulaq asın. Zaxarova da xüsusi vurğulayıb ki, Azərbaycanın İtaliya və Türkiyədən sonra ən böyük ticarət tərəfdaşı məhz Rusiyadır. Yəni bunu xatırladıb. Sərdar bəy, istəyirəm gəlmək ki, bundan sonraki mərhələdə Vladimir Putin əlindən gələni edəcək ki, sülh müqaviləsi məhz Moskvada imzalansın Azərbaycanla Ermənistan arasında. Bir sülh müqaviləsini orada imzalayacaq ki, orada tərəf doğrudan da bir tərəf olsun. Bu iki dövlətin daxili işlərinə qarışmasın. Bu iki dövlət üzərində hər hansı bir iddiası olmasın. Əgər bu gün Rusiya yenə də deyirsə ki, bu respublikalar mənim təsir dairəsindədir, bu respublikalar həm keçmiş Çar Rusiyasının ərazilərdir və bu kimi fikirlərdədirsə, Rusiya müstəvzində heç bir sülh müqaviləsi imzalana bilməz.